Herkese salam, yine ben, yine Septem, yine Triginta Septem kanalı, yine de Marvel Spider-Man 2. Devam edirik kaldığımız yerden, şehirde alem deyip birbirine görsüz, burada Venom'un poxları bütün şehre yayılıb ve biz ise gedirik onun karşısına olmağa, yine selamaya devam kısaca. Ben burada bir tane hal veriblər, yok vermiyiblər, yalanlarınız özümü aldadıram bayağıdan. Biz bize lazım idi bunu artırmaq, biz de artırdıq ve salam. İndən sonra bir tane yan bölüm. Yani neyse belə əlavə bir şey eləyib bir dənə də nəyisə gücləndirə bilərəm, ama eləməyə də bilərəm. Belə bir məsələ var. Aaa, no! Gözləyin. Mən bura qatqaya getmək istəyirdim ki sürətli şəkildə orada ekonomi eləyək vaxtla. Dan L2. Bu belə. Bu belə. Mysterion missiyalarının bir dənəsini də eləməmişik. Burada körpünün üstündə nəsə görünür. Sonra bu qırmızı ərazilərdə girsəm çıxamayacağım. Geri biraz vaxt itirəm. Ona görə hələ ki dəymirəm. Oh, burada nəsə var. Qəşək. Buyur. 15-20 detal olsa da detal da yəni. Abi şey bəsdir, nə düşdün qalxdın stolun üstünə. Hop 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 binanın başına. Hop buradan belə, buradan belə. Bura rahat ki belə. Qari tut net. Qari burada yoxdur. Osborne'un evi deyil. Bu nədir? Что это? Bu nədir? С днём рождения. Ad günüm mübarək M. Deyirlər vaxt sağaldır. Yalan söhbət. Hər gün sənsiz, hər gün daha da çətindir. Qarini də itirsəm, onda... Bilmirəm nə arayacağım. Normana çox çətindir. Qarini tapıb onu xilas eləmək lazımdır. Demək özünü atıb intihar eləyib. Çoxdan da MJ ilə danışmıram. Lazım da ona zəng eləmək. Ужасно. Bərbad. Прекрасно. Möhtəşəm. Правда? Haqqı? Tema tam odur, mövzu. Hamı sənin yazdığı məqaləni yazırlar, belə redaktor yazmalı. Təbrik edirəm, sənin birinci işin bunun fason yenə səhərə qədər nəsə yazmaq. Drama, skandal və hər şey burada kimi. Dəva işdə. Vəzifəmizi artırdılar, amma nəyin bahasına? Spider-Man haqqında yazılmış pis məqalə haqqında bahasına. MJ. Mən Bugle-dan çıxarmadılar, əksinə qaldırdılar. Sən də lazım olan deyildi. Hə, mən elə düşünürdüm. Zor da. Ey, qulaq as. Qariyə pis bir şey baş verdi. Nə, nə olub ona? Bu yerə qapı döyülür. İzah çətindir, amma ondan qaçsan yaxşıdır indi. MJ? Qari, amıq nə qarsan? MJ, MJ getdi, MJ vso, o, nə qışı üçdü xəritədə. MJ vso, MJ getdi, MJ, MJ oldu. Davay, hop. Bircə sağ salamat olasın. Görək də, örümçək adam, nə təhsil edirsən özünü? Əsəbləşirəm, panikdəyəm. Mən fiziki simptomlardan ağrılar, ağır yorğunluq, hə? Nə simptomlar? Özümün neçə illi yazılarımı oxudum, simbiot nəyi translasə eləyir? Aha, hələ də səndədir, nə? Panikalıq bir şey yoxdur, amma laboratoriyada yoxlanmağı dəyər. İndi yox. Daha ciddi problemlər var, mən getməliyəm. Deyir, simbiyotlar kollektiv düşüncə tərzi, kollektiv dərrakə var onlarda.
Ve sen onun içindeydin, aslında sende kalıp hala da o. Maraqlıdır. Çok maraqlıdır. Belə çıxır ki, mən skilllarımın yarısını israf eləmişəm də o skill pointləri. Venom'un gücləri var idi, hansı ki istifadə edildi. Onlar prosa boşuna gedib belə çıxır. Hop. MJ! Где? MJ! Гарри. Пит. Такой хмурый. Кофе? Кофе с Тэмсом? Давай поговорим. Я дан шах. Тебе, наверное, сэнэ я еньки. Dünyanı daha yaxşı eləmək bezdinə hər gün eləməkdən dünyanı yaxşı. Но я помогу. Amma mən kömək eləyəcəm. Просто позволь мне. Просто imkan ver mənə. Ты сам не свой. Нет. Sən özün deyilsən. Yox. Это я настоящий. Əslində mən həqiqəti beləyəm də yəni. Həqiqi belə mənəm. Belə həqiqi mənəm. Nə bilim, nəsə belə bir şey tərzi. Özüməm. Mən nəhayət bizim arzumuzu reallaşdıra bilərəm. Amma sən... Atırsan məni. Qari. Bu poxu çıxarmaq lazımdır özündən. Bizi pox adlandırmamıq. Гарри. И мы не Гарри. Ve biz Гарри değiliz. Теперь. İndi biz. Мы. Venom'ıq. İndi biz Venom'ıq. Ahahahah. Oy da kız. Oy bla. MJ, Pit! Eleme! Cəhd eleme dedi ve... Bu da ne kadar şey oldu bu? Ne kadar şey oldu bu? Отпусти ее! Bırak onu! Ne zor oldu bu kız? Göster ona nə itirir. Nə itirdiğini. Mən onu verməyəcəm. Gecdi. Bunun adı Scream'dir ha bu arada. O Venom'dir bu Scream. MJ. MJ. Прости. Bağışla. MJ, ответь мне. Я не стану отвечать. Cavab verməyəcəm. Ни твоего, ничего ты еще. Одобрение? Если ты о своей работе. О себе. О себе. Пыр. Не о работе. 3 дефен döyməliyəm bunu mən. 3 дефен. Не о тебе. Обо мне? MJ, ты о чем? Ne olur MJ, özünə olmayan yerə girmə. Burnu, bədən, neyse, özünə aid olmayan yerə girmə deyir. Biraz çətin döyüş vaxtı tərcümə eləmək. Bəsdir, bırax. Bəsdir. Mən bilirəm sən oradasan. Bizi saxla, dayandırmayacaq, nəsə dedi orada. Neysə, elə, belə də olar. Dayan, bu niye par eləmədi sonuncu zərbəni? Belə, 2, 3, 4. Məndən danış. Bəsdir deyir.
Aslında burada tercümeli bir şey de yok be, yalan. Burası da vaxtı vaxtında vurmaq lazımmış. Belə də olar. Aha, birinci dəfə döydüm. Bax gör sən nə arırsan. Bu idarə deyil, mən hər şey idarə edirəm. Pit, mənə nə baş verir? Aha. Nə gözlürdün sən? Vozduq. Uff, nə pisdəydi. Denən 2 onurğa... A, yox, dayan, o başqa şeydir. Denən 7, Peter'ın onurğası əldən getdi. Sən işin yoxdur. Ayda! Aha, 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 aha. Adamla. Aha, aha. Öldüm, qəşəy, əla. Hələ də elə fikirləşsən ki, sən güclüsən. Bəli. Nə olsun, bir dəfən öldüm. Nə olsun, bir dəfən öldüm. Vaxtında qaça bilmədim prosto. Aha, təzə güclər əlavə olundu. У меня есть работа, Гарри, все хорошо. Ну надолго ли? Тебя зовут. Даян, эй, Даян, what the fuck? Человек-паук. Неправда, я нужен людям, и ты это знаешь. Что это будет городом без тебя, человек-паук? Меня олду. Посмотри, что с ним благодаря тебе. Качай. Я все исправлю. Я всегда. Мы исправлялись. Даян, эй, бамыха, бак. İki dəfəm vurur dalvadal. Hə, iki dəfəm vurur dalvadal. Elə də sual verirəm ki, öz-özümə. Elə bomba bomba. Davay, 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 davay. У меня есть работа, с Гарри, все хорошо. Ну надолго ли? Тебя заботит лишь одна работа. Человек-паук. Неправда, я нужен людям. Напиши, да. Что же будет городом без тебя, человек-паук? Посмотри, что с ним благодаря тебе. Я все исправлю. Ага, ага. Я всегда... Мы исправлялись. Вечно я вторым номером. Я живу в твоей тени. Dayan, deyirmə sən kölgəndə qalmışam da. Niyə? Aha. Nəyi gülləliyirsən amma orada? Bax, haradan mən qaçırtdım zərbəni, çox pis qaçırtdım. Qəşək. Bu qadjetlər olmasa, həqiqətən, həyatımız çətin olar. İşimiz daha doğrusu, həyatımız və həyatımız da. Aha, baqa saldım onu. Az qalsın baqa salam. Hop, hop, hop. Qəşək, qəşək, qəşək. Aha, aha. Az angır sana. Oha. Və sənin kitabın, sən deyirdin ki, insanlara kömək eləmək istəsən. Heç kim oxumamdı, oxumamışdı.
Hamı ya. Hamın eş cümbezine değil. Yalandı. Kiməsə kömək elədimsə deməli heç nə boşuna getməyib. Qız mübahisə aparır ya şeylə. Scream-lə. Bəsə Scream-i mən biraz başqa cür bilirdim. Onlar dizaynı vəbşə dəyişir. Qəşək. Qəşək, dəydi. Dərişdən çıx MC. Mən bir şey düşünərəm, amma evin yox, eşin yox, kirayə pul ödəmək pulun yox. MC, bağışla, mən səhv edim. Mənə inanmaya bilərsən, amma özünə inan. Düz deyirsə, mən egoist olmuşam, özümü o qədər... Qəşək. Aaa, incidir, incidir. Səsküyü də nəzərdə tutur. Ya, səhv başa düşmür. Ay, dəli bir dəfə nə dalaşmalıyam, ey qızını. Canı tez gedir getməyinə. Craven-dəki kimi deyil, amma yəni... 4 dəfə döymək bunu. Sən bizə lazım deyilsən. Sən şəhərə lazımsan, sən mənə lazımsan. Yalan danışma. Pif, sən də mənə lazımsın. Qəşək. Aha, başlayan kimi, başlayan kimi. Aha, öpürəm səni. O qədər şey var ki, sən məndən güclüsən. Aha, niyə yoxdur ki MJ, hələ də var. Aha, aha. Nəysə, bunu tərcümə eləmirəm də. Bunlar aralarında münasibətlərində olan problemlərdən danışırlar bir dəqiqə. Ki, Peter o qədər qəhrəmanlığa başı qarışıb ki... Aha. Yox! Bir anlıq çaşdım, yə. Bir... Aa, yox! Yaxşı gedirəm, yox. Yox! Yox! Yox, yox. Bir dənə zərbən qaçdım. Bir dənə balaca zərbən qaçdım. Gərək... Aha. Cındır qızına cındıra bax. Sən gözlə mən döyüm, sən mən elə evdə... Başqa cür döyəcəm. Bundan sonra gözlə. Hara çüşdə az o. Aha, hara getdi. Həla, öpürəm səni də. İt qızı, it. Əla, öpürəm səni. Qoymadın sözü, qoymadın yalvarmağımı axıra qədər yalvarım. Və bu cındıra bax. O nə cındır zərbəsidir, bax. MJ, уже, ёхту. Это не так.
De git. Yenmedin. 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 Ha ha. Yenmedin. Aha. Aha, aha. Bir tane de tok. Bir tane de parçala. Xəşir, xəşir, xəşir. Bir tane de belə. Aha. Aha. Bəsdi. Bəsdi. Yuxarı qaldır, davay, mənlə danış. Bizi saxlamaq olmaz. Saxlaya bilməzsin də yəni. Aha, aha, aha. Alınmadı, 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 alınmadı. Kontratak eləmək. Давай, давай, mane ol ona, başım. Давай, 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 doğramaz, doğramaz. Давай. Qəşəng. Aha, yenə də ona baxmayaraq taxtdılar məni. Pox kimi çırtdılar taxtaya. MJ. Bəsdi, bəs, səb lazım deyil. Ne bilirsən mənə nə lazımdır? Sən Mary Jane Watson-san. Sənə lazımdır həqiqət. Ha, ha. Мне нужна правда. Mənə həqiqət lazımdır. Oy. Hər tərəfdən səs-küy gəlməyə başladı, görsən? Bit! Ətrafında səs-küy yaratmağa başladı. Kontrollerim də dəqiqə dağılır vibrasiyadan. Aha, aha, qəşək! Sən... Mən? Я в порядке. Mən yaxşıyam. Görünür. В порядке. Yaxşıyam deyə. Sən bacardın. Qalib gəldin. Постой. Gözlə. Ещё нет. Hələ yox. Watson, где мои яблочки? Watson. Я не собираюсь платить 2,5. Jonah. Поцелуй меня взад. Я уволен. Тәтәшimdən öp məni. Mən çıxıram işdən. Watson. Ay, sən zorsan. Biraz pis səsləndi ki, tətəşimdən öp, mən çıxıram işdən. Belə interest. Kimisi üçün söyüşdü, kimisi üçün əksinə əyləncə. Vicdanıma qarşı özümə aparırdım, babşım, nəsə davranırdım. Bu nədir düşən ora? Bağışda. O sən deyilsən. Mən də özümdə deyildim. Pit, ya. Peter, mən. Pit. Peter. Pit nədir? Kollektiv razum. Kollektiv dərakə kimi bir şeydir. Sən də var idin orada. Və Gari. Ona lazım nəsə daş. Miles ratuşadadır və icra hakimiyyətindədir və mən səni sevirəm, mən də səni. Ay Allah. Ay Allah. Ay Allah. Bəsdir. Bəsdir nəliyyətini aldı. Ey, mən sənə yazırdım. Vəziyyət pisdir, icra hakimiyyatında. Gedirəm ora. Hə, bağışda, burada da çətinliklər var idi. Aha, MJ-i simbiyota çevirmişdi, amma daha betərinə. İndi yaxşıdır. O çıxdı.
Yaxşı ki məndən daha tez. Connor düşünür ki mən kostümü çox uzun müddət bir geyinmişəm və nəsə qalıb mənim içimdə. Ay, çətinliklər deyəndə məzələnmirdin, hə, deməli. Hər şey növbəyə ilə görüşərik. Nəysə, həkim deyir ki, sənə ola bilər ki, içində qalıb qalıqlar. Hə, demişkən, bir nəfərə zəng eləməliyəm. Miss Morales. İzvini, я сейчас. О. Я разберусь. Бегите. Dayan, amıqlar, qaçdım. Qaçırdım burada zərbənin bir iki dənəsini, ev yox. Düzələr. Rəngbərəng də olublar, e buna bax. Nə qəşəng tə rəngbərəngdilər. Bu ne dala? Bu yekəsi oradan çıxdı. Yekəsi oradan çıxdı ya. Bla. Ala. Pox kimi. Çırptılar məni eşşək balası kimi. Yo yo, mən adam zadı xilas eləmirəm. Mən gedirəm əsasən missiyanı eləməyə. Bu nə dala? Bağışlayın adı bu verdiyim üçün. Nə deyirdiniz? Peter, Miss Morales. Siz yaxşı çatdınız evə. Sosa əmin olmaq istəyirdim. Mən narahat olma, yaxşı. Və Peter, mən əsəbi deyiləm. Amma gələn dəfə zənglərə cavab ver. İnanın mənə. Ağıllı olacam. İndi isə şuağıma kömək elə. Sən kimsən? Hə, it qızım. Mən əmrizad da verir. Şuağıma da kömək elə. Uşağın götü, uşağın mən nə varım indi? Özü yekə başlıq eləyir deyə. Dayan, burada nə eləyə bilərəm mən? Başa düşmədim. Bu simbiyot məndə gedib axı. Buna başa xərcləməyim. Nə mənası var? Deməli, mən burada oturub oynayıram. Pişiklərimdən biri monitorun qabağında uzanıb belə xoşallanır, arada sığalayıram. Görün burada nələri aça bilirik. Bu nədir? Bunu bizə gizləndirmək lazım idi, hə? Yox. Bunu gizləndirək. Bu yaxşıdır. Balaca partlayış yaradır. Kostümü gizləndirməni də dəymirik. Aha, indi gec şəhərin o bir başına uç. Hə, şəhərin o bir başına uça, hə? Ümumiyyətlə, nədir missiya? Aha, oradakı insanları xilas elə, hər şey yanır. Hədəf, nəmnə, portside, botanik, okey. Gedəyəsə sücret xəttini, ev yox. Biraz əziyyət çəkərik döyüşəndə, zat o sücret xəttini daha tez bitirərik. Bu oyunda hələ ki ən nifrət elədiyim şey, bu çayların o tərəfə, bu tərəfə, o tərəf, bu tərəf getmək. Birdən missiyanı göndərir çayın o bir tərəfinə, birdən bu tərəfinə. Bax, orada kiməsə kömək lazımdır. Bir də görə kimə. Aha, əla! Qəşək! Mikser! Bu simbiyotlar həqiqətən çətindir bunlarla dalaşmaq. Bunlar özə niyə belə rəngbərəngdir ki? Belə qırmızı nağarır yaxşı, bir dənə mənə maraqlıdır. Aha, aha. Bu bir. Vso. Vso, həll elədim. 70 dənə detal. Qırmızısı da çıxdı ya, təzə rəngbərəng. Göy qurşağın rəhləri deyilə bilə, LGBT komandası. Hop, bəlkə də qəsdən eləyiblər o rəngləri. Hə,
Herası bir renkte yani simbiyot. Atıyorum. Aha, getdi. 19 detal. Buna da şükür. Heç nədənsə yaxşıdır. Orada nədir qırmızı? Bir dənə yol üstü prosta, bir iki dənə xırda bir şey keçmək istəyirəm ki, biraz detal yığaq. Nəyisə gücləndirə bilək bəlkə. İnanın ki, gücləndirilən xırda bir şey belə bu dəqiqə çox fayda aldı. Вот автобус. Надо спасти пассажиров от симбиотов. Я не помешаю? Кошек. Bu belə. Adamı çıxar, qəşək. Dayan, elə bir kimsə var başqa. Hə, Miles burdaymış. Miles zırh tuşada deyilmi bu dəqiqə? Bu belə, hop. Hop, hop. Çox qurtardı. Hə, çıxarım. Давай, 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 çıxdız. Скорее, прячьтесь где-нибудь. Qəşək. Давай. Hop. Qəşək. Getdik. Sıra zamanı zat da dəyişdi, əsas sujet xəttinə qaydan kimi. Mənə prosto maraqlıdır Markonun, qum adamın şey söhbəti. Daşlar ardadır, qalanları. Gedib həll eləyərdik, baxardıq görək nə olub ona. Onsuz da Craven ölüb, aha əla, oyun imkan vermirə sakit duraq. Onsuz da Craven öldü. Craven öldüsə artıq qorxusu yoxdur. Aa, əla, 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 zdanyanın döndürüyünə bax. Orada oğurluq işləri gedir, bilmirəm nə. Maşındırsa başını bıraxacam. Уходите! Я тут разберусь! Убир! Уйти! Dayan, can! Bu nədə yerdəki bombalar? Mən beşə başa düşə bilmirəm. Qəşək. Davay, davay. Qəşək. Vse, qutardı. Zato burada bir dənə də əlavə missiya bu şey var. Sandıq. Qəşək. Yeni səviyyə. Səviyyəm qalxdı prosto. Tak, burada nə eləyə bilərəm? Bu nədir? Daha uzun məsafədə adamlar yığır. Gözə burada nə var? Hə, heç bir dənə xalım var. Gəlin bunu işlədək. Kostümü gücləndirməyə nə eləyə bilərəm? Zərbə. Bu nədir? Hər 10-cu zərbədə yaxşılaşdırmaq. Bu nədir? Ay da, ikisi də qəşəng söhbətdir. Bunu götürək. Torla güllə atanda hər dəfə can da olsun biraz. Bunu da götürək. Yer dəyişmə, tərpəmə, rahat olsun. Şəhərdə gəzmək rahat olsun. Hop. Buna bax, yönə yönə qoyublar. İcra hakimiyyəti də nədir bu bina? Nə qədəm bilək? Qarı poxa poxa qatıb. Aha. Hə. Yaxşı ki, təmizləyə bilən adamlar var. Uy, bla, nə qədəmdirlər bunlar? Hamısı da zərbədən qaçan.
Гарри тут нет, но он должен. Гарри йохта бурда. Kanki dedi ki bir talpa qrajdanski var içəridə. Nəsə çıxardaraq kankəndə. Hardandılar onlar bu qədər? Elə bil ordu yığır. Aha. Aha, yaxşı. Deməli adamlar var içəridə. Mesaj yazırlar proqramın içində ki biz şeye gitmek istedik, Kırşada evakuasiya olmak istedik. Aha, yukarıda malizdalaşır. Davay, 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 davay. Bir git. Gör adamlarda kley elədim binanın başında. Dig edin. Hakikaten bəzən çox qəşəng şəkildə işləyir. Oy bilə. Yaşlılar deməli daha tez ölür, amma yaşlıları vurmaq çətindir. Tornazadla vurmalısan gərək. Делаем, что можем. Все чисто. Давай уведем их. Не тамизди, мазалансан да. Гөм сен де бурда бунлар пичирик. Давай, тамизди буран ацыйорум. Ха. А, беле дарт. Давай, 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 давай. Ой, öpürəm səni. Bu nədir? Hoppam. Balaca oyuncaq kimi götürdü, qaldırdı. Örümçək adam. Vəziyyət poxdur. Miles partda, Miles partda. Miles partda. Martin Lee gələcək var. Oyda! Nə gəlsiniz burada? Bak özüm ölüm, heç arda, heç arda spoiler yeməmişəm. Attım tuttum prosto. O dedi ki onun içində hələ qalıb bu poxtan. Mən başa düşdüm. Azad eləyə bilərəm onu ondan. Amma mən mənbəyini tapsam, mən sizinlə gedəcəm. Yaxşı gəl. Yaxın dura bilmirlər buna. Ayda attım tuttum, özüm ölüm attım tuttum. Heç arda nə şəkil görmüşəm, nə spoiler. Burası ağlıma gələn ilk adamın adını attım və həqiqətən də o gəldi. Nə eləyəcəyik, Li? İskat pauka. Örümçəyi axtaracaq. Tümnə materiya должна привести нас к ним. Qaranlıq maddə onun yanına aparacaq bizi. Oha, gördün nəyə dönüşdü, Li? Ясно. Zor deyə. А где мы вообще? Biz ardaya вообще. Örümçək adamın beyninin içində. Mən görmüşəm insanlarla nələr eləyir bunu. Beynin içinə girir, arzularını əyir. Sizin söhbəti uğururlar, hə? Aha. Varlıq deyir necəsə... və obşəm... Varlıq Martin Lee'nin elədiyini eləyir. Martin Lee də öz gücdən insanın qaranlıq arzularını üzə çıxardır. Həmən şey də Venom da, yəni simbiyot elədir. Deyir bu varlıq niyəsə mənim güclərimdən qorxur və bir yerdə tapıb çıxara bilərik bu mənbəyini. Varlıq görən bundan niyə gücsün? Bir enerjisinə görə. Mənə çox maraqlıdır. Onu vəs vəni glubşı, çim ya dumal. Dərinə batıbmış mən düşündüyümdən də. Heytak. Deməli, aslabit simbiota. Simbiota zəiflədək. Kontrolu qaytaraq. Hörümçə adamı qaytaraq. S çivo naçnem. Nədən başlayaq? Найдём источник его боли. Onun ağrısını mənbəyini tapaq. İdi za mnoy. Arxamca gəl. Я отведу тебя туда, где темнее всего. Ən qaranlıq olan yerə aparacağam səni. Amma bilmirəm orada nə tapacağam. Oh.
Oy bla, elə söhbətlərə bax da sən canı. D bloku. Bu nədir? Ev, doğma ev. Biz o yığdıq hamını ora. Oşun bura yığmışıq hamını. Ya, məntiqlidir insanın. Blət, tərcümə eləməyi çatdıramıram. Bura şeydir, həmən o gəmi dediyimiz yer var ya, hansındakı super cinayətkarlar orada tutulub hamısı, məhbus kimi. Hamısını da hörümçəyə adam bura göndərib. Artım problemlər həll olunmur, elə bir siz əmin deyiləm. Elə bir siz xəbərim yoxdur. Deyə bütün problemlər həll olunmur bu türmə ilə. Gə bura. Nəyisə tapdım. Nəyi tapdım? Deyəsən, Miles. Ən yaxın adamı, yəni alimlərdən. Ha, bu ölüb onsda. Bu da ölüb. Məncə Kraven onunla dalaşmalı idi bax. O da Rusdu, bu da Rus. Bu nə idi, Li? Türmədən qaçır. Bilmirəm, qəribə də olsa sizi şadam görməyə. O da deyir, sübut eləyəcəm ki, boşuna yox. Oy da, gördünüz nə qədər? Hu-hu, nə qədəmdilər hə bunlar? Məzələn sizdən. Bula, bu nədir? Bəsdir, mən başa düşdüm. Nəyə başa düşdüm? Sən can, nəyə başa düşdüm? Başa sal biz də bilək. O sizsiz? Yox. Simbiot. Simbiot. O hamını öldürdü. Problem həll olundu, amma Peter elə düşünmür. Yox, amma ola bilər ki, o elə hiss eləyir. O elə bilir ki, kostüm hamısını həll eləyəcək bütün bu cinayətkarlarla bağlı. Bu? Bu mənəm? Siz çox ağır yaşatdınız. Və bu borcu həyatımın sonuna qədər ödəyəcəm. Nəysə, bu öz səhvini başa düşüb peşman olub, Martin Lee. Qısaca. May xalan evi. Ay da. Qanadları açıb yuxarıdan rahat tuta bilərdim, nəysə. Aaa, qonaqlara bax, gəlin. Ay şeytan, nələ şeytana. Balans yoldur. Son hədəf deyil. Peter. Oy da. Simbiotun kökü tapıldı deyən, hə? Sizin gücünüz. Bu effekti burada da eləyir, yəni o effekt. Hə. Görünür ki, elədir. Maraqlıdır, niyə? Aha, bu niyə qırıb ki? Bu deyəsən pirdir. Fist. Mənim həyatımın mərkəzi idi. Ola bilər ki, bunun divarlarına baxmağın son hədəf, şansımdır divarlarına baxmağın. Li, niyə bunu eləyirdiniz? Nə eləmək istəyirdiniz? Qısas. Mənim valideynlərim Norman Osborn'a görə ölüblər. Mən söz verdim ki, onun həyatını cəhənnəmə çevirəcəm. Onun əvəzinə isə sən öz atanı itirdin. Peter isə mayı itirdi. Mən isə özüm qınadığım adamlara oxşadım. Miles, mən çox təəssüf edirəm.
Источник там. Мембе буду. Разберемся, возможно, спасем его. Хелелесей он хлас еле блярь. Nəsa çox rahat həll yol göründü. Kömək elə, davay. Burada da negativ enerji gücü var, axı lap əvvəldə almışdı bundan. Yox. Başqa yol olmalıdır. Bəlkə. Bəlkə. Bir variant da var. Если вложить всю мою силу в симбиота. Симбиота bütün gücümü soxsam. Onu neytrallaşdıracaq. Ve Peter azad edəcək. Sizə nə olacaq? Можно лишь гадать. Nə? Təxmin eləmək olar sadəcə. Onda если мы разговариваем. Sonuncu dəfə danışırıqsa я вас не прощу. Sizi bağışlamayacağım. Просто не могу. Просто bağışlayamaram. Но я больше не питаю к вам той ненависти. Ama size artık nifret eləmirəm. Давайте всё исправим. Gəlin hər şeyi düzəldək. Вы и я. Siz və mən. Nə oldu? Готов. Hazırsan? Neyse 50-50 ihtimalı var ki Martin Lee ölsün. Öle de bilər, ölmeye de bilər. Bilmirik hələ ki. Qəşəy, real simbiyotlar. L1 galvanizasiya nədə? Ala bu təzə şeydir bu da. L1. L1X. L1X-i basıram da amıq. Şuralar oyun baga düşdü. Oyun baga düşdü. Oyun baga düşdü. Oyun baga düşdü. Çıxamıram buradan. L1. L1X-i basıram. Heç nə işləmir. Dedim bəlkə bunu bundan dəyişib qaytararam düzələr. O da düzəlmədi. Nə varım indi mən? Bax belə bir gücü prosta eləmirəm. Nə eləyim bəs? L1X. Qaldıq belə, ilişib qaldıq. Ya L1-3-ü basıram, işləmir. Bəlkə mən gözləyim, bəlkə gamepadı dəyişim, bəlkə onlandı. Ya bəlkə düzələr, bəlkə. Bəlkə də, nə deyim. Yox, düzəlmədi. Düzəlmədi. Gözləyim, mən gamepadı taxım yerinə. Bilirsiniz, mən düşündüm ki, yeniləmədən sonra düzələr bağlar. Amma düzəlmədi. Aba, indi düzəldi. Qaytardım geri. Mən vermə. Nəysə, bu gücü mənə versəydin daha əvvəl, daha rahat olardı. Deyir, mən vermədim o gücü sənə. Sən yox, deyir. Hop. Bu boyda talpa durmuşdu bir dənə. Yaxşısan? Hə. Ma, şey amma, ma yayınma. Davanı gör də başım, dalaş. Hop. Böyle. Belə, qəşək.
Miles, çok sağ ol ki mənə inandın. Bəli, siz dediniz ki, sübut eləyək ki... Neysə, məndən qəhrəman çıxmayacaq, inanmıram. O da deyir, cəhd pis deyil də, olsun. Əsas cəhd görəsən. Söz və söz elə demədim, o mən... Siz başa düşdünüz də mən nə mənada dedim. Qısa yol izah elədim. Bu belə. Qəşək. Vso. Miles. Miles. Kömək elə. Gəlirəm. Davay, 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 kvadrat, kvadrat, kvadrat. Məsə, qorxma, qorxma, qorxma. Burada atan burada dünya xilas eləyir. Martin, yaxşısan? Ölmədin, ha? Ölmədi. Aa, May xalanın ölmə səhnəsi. Bu hər şey mənim günahım. Bağışda. Peter. Alındı. Dur, hörümçək adam, Miles. Hörümçək adam, gücü də qalmadı, bütün gücünü işlətdi. Hörümçək adam, oyan. Hoppa! Bu nə dələ? What the fuck? Bu nə dələ? Gedin, mən bacaracam. Bu nə dələ? Anti-venom tipli anti-venom tipli zərbələr anti-venom oldu uşaqlar. Təbrik eləyirəm. Mən açığı desəm anti-venomu hər yerdə eşitmişdim, amma heç arada təcrübəsini yaşamamışdım. Bilmirdim anti-venom nədir də, ümumiyyətlə nə olan şeydir. Necə yarandığını belə bilmirdim. İndi belə çıxdı ki, buna görə yarandı. Anti-venom tipli zərbələr bunlara debuff qoyur, yəni daha çox zərbə almağa başlayırlar. Bu prosta sadə yeni kostüm deyil. Venom'un bombası. Oha, bu nə da? Miles, bu hardan çıxdı belə? Lina sənin bədəninə girdi və simbiyotdan azad eləmək üçün səni. Öz bütün güclərini sərf elədi ki, səni xilas eləsin. Kömək elədi o. Siz bir yerdə işləyirdiniz. Səni itirmək planım yox idi. Adi sağ ol, burada bəs eləməzdi məncə. Mən buna layiq deyiləm. Al. Nə zor zərbələr var, ala bunu. İndi Venom da rahat. Tötəşin dağda bilərik. Nə zor da lan ki benim. Martin Lee'dən qorxurdular, onun gücündə indi artıq biz sahiblənmişik onun gücünə. Gəlin də gəlin gəlin, bax L1 anti-venomu. Of. Nə zor idi la. Nə zor idi la. Nə zor da la. Bircə ölməsəm yaxşıdır, belə zordu, zordu deyə deyə. Oyun mənə öyrədir, deyir istifadə elə septem onlardan. Sonra quduracam axı. Gəl təkrar edək, nəhəng. Okey, o! Yuxarda canı var imiş onun. Mən də bayaqdan... O, yoxdur dayı. Nə tər döydüm bilmirəm, burası yox oldu. Vəhşi olduq, simbiyotun gücündən, amma simbiyot deyilik.
İçimizde simbiyot var ama daha düşündüğümüz gibi değil de yani. Bunda bile çıkır ki bizi sağalda da bilir bu. Ne bogaldın az? Aa, korkuttun sen bizi. Надо сказать вам спасибо. Все сал демалием. Я долгие годы был одержим. Мен кыса сисине uzun bir müddətdir ki kör olmuştum. И лишился всего. Ve her şeyimi itirdim. Вы напомнили, кто я на самом деле. Siz mənə yadıma saldınız ki mən əsas kiməm də özüm. Real olan. Birinə kömək edəndə hamıya kömək edirsən. Gedirəzəm polisə təslim etməyə. Ara geçsiz indi. İspravlyat ошибки. Səhvlərimi düzəltməyə. Tvoyim sposobom. Sənin üsullarınla. Özüm polisəm təslim edir, oha. Ən pis düşmənni yenidən tərbiyələndirmək. Mən də heç bacarmamışdım belə. Bəlkə MJ düz deyir. Şəhərə mən niyə lazımam ki? Sən varsansa. Не. Йох. По-моему, одного паука тут всё же будет маловато. Мэнзе бидан örümçəyi bəs eləməz burada. Погнали отсюда. Getdi burdan. Bir sözlə möhtəşəm. Bir sözlə möhtəşəm. Bir sözdən çox möhtəşəm bölüm idi. Qarı tapıldı. Hələ yox. Miles xilas elədi məni. Nə elədi? Simbiyot məndə qalıb. O mənim sıxmağa çalışırdı, amma Miles-ili mənə güc verdi. Hisslər başqadır. Səslər də itibdə, amma güc qalıbdı. O, möhtəşəmdir. Pit. Və biləsən ki, mən öz adımla məqaləni imzalamamışam və Неужели? Да. Это значит, что если мир превратится в инопланетные пустоши, я не хочу оказаться в сцепке ни с кем, кроме тебя. Ца! Да, и я тоже! Ца! Продолжай искать, Гарри. Neyse, bu kız bunun yanına köçmək istəmirdi ki, mənim işim gücüm var. İndi de deyir ki, vəsə, mən evdən çıxdım, sən yanına köçürəm. Aha, orada bir nəfərin kimisi köməyə ehtiyacı var, amma artıq o köməyin növbəti bölümdə görəcəklər. Mən sizinlə burada sağollaşıram, çox əfsanəvi bölüm idi. Çox cool, çox cool gücümüz var, yeni anti-venom gücümüz var. Məncə çox möhtəşəmdir. Bu maraqlı hissədə sizinlə sağollaşıram. Like atmağı, rəy yazmağı unutmayın. Növbəti videoda görüşənə dək.